sualımız bundan ibarətdir ki, noyabr ayında, bu ilin noyabr ayında Azərbaycan Alpqut Federasiyası ilə Dünya Alpqut Federasiyası ilə birgə dünya çempionatı keçiriləcək. Bu barədə sizin fikirləriniz bilmək istəyirəm. İlk öncə sizə təşəkkür etmək istəyirəm bizim fəaliyyətinə maraqlanıb bizi fəaliyyətimizi işıqlandırdığınız üçün. Sualınıza gəldikdə isə bildirmək istərdim ki, bu ikinci dünya çempionatı olacaq, hansı ki Azərbaycan Alpaqot Federasiyası ev sahibliyi eləyəcək və birinci dünya çempionatında gördüyümüz kimi çox gözəl, yəni çox mükəmməl bir yarış keçirildi və Dünya Federasiyası, eləcə də digər ölkələrin Alpaqot Federasiyaları bu yarışdan çox məmnun qaldı. Həm texniki, həm digər sahələrdə böyük işlər görülmüşdü federasiyamız tərəfindən bu yarışın ərsəyə gəlməsində. Və eləcə də bildirmək istərdim ki, niyə görə məhz Azərbaycanda bunun mən açıqlamasını qısaca vermək istəyirəm. İkinci dünya çempionatının keçirilməsi qərar alınmışdı. Bildiyiniz kimi Alpaqot dünyada böyük addımlarla irəliləyən bir federasiyadır və yeni qurulmuş federasiyadır. Hardasa ki, 5 ildir fəaliyyətdədir. Və bu qısa fəaliyyətə baxmayaraq dünyada çox geniş vüsət almışdır. Özəlliklə də türk dilli ölkələrdə və bir sıra digər ölkələrdə də bizim Dünya Alpaqot Federasiyasının federasiyaları fəaliyyət göstərməkdədir. Və biz niyə belə qərar aldıq? Biz deyəndə Dünya Alpaqot Federasiyası belə qərar aldı ki, Azərbaycanda keçirilsin. Biz də bir idarə heyətinin üzvləri kimi yekdilliklə bunu dəstəkləyirik. Çünki bizim yəni maddi texniki bazamız və insan resurslarımız buna şərait yaradır ki, biz bu dünya çempionatının qüsursuz, qərəzsiz yəni keçirdə bilək. Və biz bunu digər yeni yaranmış dünyada fəaliyyət göstərən yeni federasiyaların çinlərinə atmadıq bu yükü. Çünki yəni bu istəməzdi ki, bizim keçirdiyimiz bu mükəmməl səviyyədə yarış digər bir yəni bundan zəif bir yarışla əvəz olunsun. Bu baxımdan bu ikinci bir yarışdır. Ümid edirəm ki, indi Dünya Federasiyasından isə də açıqlama verəcəklər. Üçüncü dünya çempionatının artıq Azərbaycanda deyil, digər dünya federasiyalarının yerləşdiyi bölgələrdə və yaxud da ki, şəhərlərdə bu yarış keçiriləcəkdir. Yəqin ki, çox güman ki, bu Türkiyədə olacaq üçüncü dünya çempionatı. Və biz öz tərəfimizdən qısaca məlumat vermək istəyirdim ki, noyabr ayında baş tutacaq bu yarış. Hal-hazırda Dünya Federasiyasının, Azərbaycan Federasiyası sıx təmasdadır bu yarışın maddi, texniki və digər təşkilatçılığı baxımından işlər aparılır. Və ümid edirəm ki, hamımızı bu yarış çox sevindirəcək və çox gözəl, möhtəşəm bir dünya çempionatı keçiriləcəkdir. Görəsən, növbəti sualımız bu, hazırlıqla bağlı hansı komitələr formalaşıb? Maraqlıdır. Hazırlıqla bağlı bizim federasiyanın daxilində bildiyiniz kimi təşkilatı məsələlər üzrə komitə var, digər mədəniyyət komitəsi var, hansısa ki bizim yarışın bədii hissəsini hazırlayacaq və bu səbəbdə biz mütəmadi iclaslar keçirdirik və bu yarışın mükəmməl keçirilməsi ilə bağlı mütəmadi rəy fikirlərimizi bölüşürük, yeniliklər istəyirik eləyək bu yarışda. Dərhəm, Alpaqot Federasiyasında bir sıra islahatlar aparılır. Bu islahatlarla bağlı sizin fikirlərinizi bilmək istəyirdim. Ümumiyyətlə, yəni bu sizin təyinatınızla bağlı, federasiyanın prezidentin seçilməsi ilə bağlı bu islahatlar yəni, nəyə gətirib çıxadır? Kadr islahatlarıdır mı? Ümumiyyətlə, islahatların əsas hədəfi nədir, nədən ibarətdir? Bilirsiniz, federasiyamız 4 ildir fəaliyyət göstərir və bu 4 ildə ən azı elementar bir sizə nümunə çəkmək istəyirəm ki, bölgələrimizdə 40-dan çox filial fəaliyyət göstərir hal-hazırda, Alpaqot şəbəkələri, bölmələri var və bu o deməkdir ki, bu 4 ildə az iş görülməyib. Lakin yəni mənim təyinatımdan sonra yəni bilirsiniz, hər bir təyinat, hər bir vəzifə insan üçün öhdəlikdir, hər hansısa bir məsuliyyətdir. Və biz də bu məsuliyyəti dərk eləyərək yeni uğurlar nail olmaq istərdik. Və bu uğurlar da gərgin iş zəminində yarana bilər yalnız, əldə oluna bilər. Bu baxımdan da biz vaxtımızı boş keçirmək istəmirik. Və bizim maddi texniki bazamıza göz nəzər salıb və digər insan resurslarımıza nəzər salıb
zəif bənd deyilən bir hər bir təşkilatda, hər bir bölmədə belə bir anlam var və bu zəif bəndlər bizim sıralarımızdan necə deyərlər, hətta güclü kadrları görüb, güclü islahatları görüb, özləri fəaliyyətsizliklərini görüb və bu əsnada özləri, hətta bizim yəni heç bir müdaxiləmiz olmadan özləri istərdi ki, daha güclü kadrlarına əvəz olsun. Və bu baxımdan da biz son zamanlar həm departamentlərdə, həm digər filiallarımızda islahatlar apardıq ki, və bu islahatların yeganə məqsədi amalı federasiyamızı daha güclü, daha böyük nailiyyətlər əldə etməkdən ötürü toparlamaqdır və bu yolda əlimizdən gələn edirik ki, yəni mükəmməl səviyyədə bir təşkilatlanaq və gələcəkdə daha böyük bölgələrə, əraziləri əhatə eləyək. Qudret müəllim, sizin təyinatınızdan artıq bir il keçib. Maraqlıdır ki, təyinatınızdan sonra nə kimi işlər görülür? Əvvəl nə kimi işlər görülmüşdür? Sizin təyinatınızdan sonra nə kimi işlər görülür? Maraqlıdır bu barədə. Çox sağ olun bu barədə sual verdiyin üçün. Biraz təvəzzükarlıqdan uzaq olardı öz fəaliyyətim barədə danışmaq, amma qısaca sizə məlumat vermək istərdim görülən işlər barədə. Bildiyiniz kimi, mütəmadi hər bir federasiya olduğu kimi Azərbaycan Alpaqut Federasiyası mütəmadi ölkə daxili yarışlar keçirir. Və bu yarışların sayı mən rəhbərliyə başlayandan sonra demək olar ki, əhəmiyyətli dərəcədə artmışdır. Çünki biz qarşımıza məqsəd qoymuşuq. Hər bir əlamətlər dövlətimizin əlamətlər hadisələri ilə bağlı, əlamətlər günlə bağlı yarışlar keçirdirik. Və bu mütəmadi xarakter daşıyır. Yəni hər hansısa bir dəfə, iki dəfə keçirilən bir hal daşımır. Artıq bir ildən çoxdur ki, bu yarışlar keçirilməkdədir. Müntəzəm olaraq hakimlərin seminarları keçirilir. Müntəzəm olaraq kəmər dərəcələrinin verilməsi ilə bağlı tədbirlər keçirilir və bölgələrdə bir çox yəni xüsusilə qeyd eləmək istəyirəm, Bakıdan kənarda bölgələrdə bir çox tədbirlər keçirilir, yarışlar keçirilir və bu da az bir nailiyyət deyil. Çünki bölgədə keçirilən yarış böyük məsuliyyət tələb eləyir. Bakı belə bir regiondur ki, yəni bizim maddi texniki bazamız böyükdür, insan resurslarımız böyükdür, iştirak böyük, yəni əksəriyyət iştirak edir. Lakin rayonlarda iştirak çox böyük təşkilati məsələ tələb eləyir. Biz bu barədə yerli icra orqanları ilə çalışırıq, İdman Naziri ilə çalışırıq və mütəmadi bu yarışları keçirdirik ki, regionlarımızda da həm Alpaqutu tanısınlar, həm inkişaf eləsin bizim bölgə regionlarda olan filiallar, nümayəndəliklər. Bu barədə, bu baxımdan yəni kifayət qədər fəaliyyət genişdir və biz bununla da qane olmaq istəmirik. Yeni-yeni bölgələrə əhatə eləməkdən ötürü, yeni-yeni filiallar açmaqdan ötürü səy göstəririk və iş görürük. İnşallah ki, yaxın gələcəkdə yeni-yeni regionlarda bizim fəaliyyətlərimiz olacaq. Bir maraqlı sual var. Deməli, biz özümüz sizin federasiyanın təşkil etdiyi tədbirlərdə tez-tez iştirak edirik və iştirak etdiyimiz tədbirlərdə təbii ki, siz özünüz də iştirak edirsiniz federasiyanın rəhbəri kimi. Lakin siz mətbuatda bir qədər belə deyək də bağlı olursunuz. Bunun səbəbini bilmək istərdik ki, yəni mətbuatda azad çıxmağınızın səbəbi nədən ibarətdir? Çox təşəkkür edirəm. Bilirsiniz, ümumiyyətlə mən belə bir insanam ki, istərdim hər zaman işimizlə yəni əks-səda salaq və işimiz haqqında danışsınlar. Nəinki bizim şəxsiyyətimizi görüb işimizə qiymət versinlər. Yəni bu baxımdan təbii ki, mən iştirak edirəm hər bir yarışda, mediada açıqlama verirəm, amma düşünürəm ki, bundan kənar təbliğata ehtiyac yoxdur. Qudret müəllim, birinci dünya çempionatı keçirilərkən siz federasiyaya rəhbərlik edirdiniz. İkinci dünya çempionatı artıq belə deyək də, çox az bir müddət qalıb. İdmançılarımız da bu yarışa dediyiniz kimi hazırlaşırlar. İkinci bu dünya çempionatında belə deyək ki, birincidə nə kimi fərqlər olacaq, nə kimi yeniliklər olacaq, bu maraqlıdır. Yəni siz də izləyirsiniz bütün prosedurları. Bilirsiniz, bu bədii hissədə, açılış hissəsində bu biraz sir kimi istərdim saxlayın bu yenilikləri. Çünki yəni indidən danışsam onu da maraqsız olar.
Amma yəni əksiklər mən sizə deyim, əsasən nizam-intizam barəsində əksiklər olmuşdu keçən yarışda, dünya çempionatında. Və xüsusilə də biz onu vurğulayırıq ki, bizim görüşlərdə də, bizim bu barədə diskussiyalarda da çünki xüsusilə onu vurğulayırıq ki, bu nizam-intizam baxımından çox yüksək səviyyədə qeyd olunmalıdır bu yarış. Çünki keçən yarışda biraz əksiklərimiz olmuşdu bu barədə. Mühafizə barəsində, nizam-intizam barəsində, yəni o yarış meydançasına kənar şəxslərin daxil olmaması barəsində hələ xüsusda. Və bu, bilirsiniz, bir ilk dəfə dünya çempionatı keçirmək, yəni bildiyiniz kimi az məsuliyyətli bir iş deyil. Və yeni yaranmış, cəmi 4-5 il fəaliyyət göstərən bir federasiyanın bu nöqtəsindən heç bir qüsursuz gəlməyi yəqin ki, absurd olar. Çünki bu, böyük bir təşkilatı məsələdir. Və bu təşkilatı məsələdə İdman Nazirliyi, Səhiyyə Nazirliyi, Nəqliyyat Agentliyi, digər nazirliklər bizə çox böyük dəstək göstərmişdilər. Sağ olsunlar və bu, yəni bildirməyim bunları hamısı ondan ibarətdir ki, bu böyük bir doğrudan təşkilatı məsələdir. Yəni balaca bir məsələ deyil. Çünki 20-dən çox ölkənin nümayəndəsi iştirak eləmişdir bu. Bunların təhlükəsizliyi var, yerləşməsi var, nəqliyyat vasitələrinin təmin olması var. Bunların yarış meydançasında özlərinin normal yarışa hazırlaşması prosesi var. Yəni bunlar böyük bir təşkilatı məsələləridir deyə. Yəni düşünürəm ki, bu yarışda biz yerdə qalan bu mənfi cəhətlərimizi də məsələlərini həll edəcəyik və mükəmməl bir yarış inşallah izləyəcəyik. Deməli, biz mütəmadi olaraq federasiyanın təşkil etdiyi tədbirlərdə, yarışlarda iştirak edirik. Amma bəzən bir də görürsən, federasiya daxilində müəyyən ziddiyyətli məqamlar, müəyyən məqamlar olur ki, toqquşur ki, rəhbəri ilə komitələr arasında müəyyən ziddiyyət olan suallar, məsələlər yaranır. Bu barədə sizin fikirləriniz lazımdır. Çünki nəyə görə deyirəm ki, sosial şəbəkələrdə və yaxud da müəyyən bir saytlarda zətdə müəyyən bir ziddiyyətli məqamlarla bağlı düzgün olmayan informasiyalar da yayılır. Bu barədə istəyərdik ki, sizin rəsmi bir mövqeyiniz bilək ki, konkret məsələ nədir, söhbət yəni nədən gəlir ki, bu ziddiyyətli söhbətlərin, məqamların yaranması nə üçün yaranır? Aydındır. Bilirsiniz, ümumiyyətlə, hər bir sahədə olduğu kimi bizim federasiyada da böyük bir kollektivdən ibarətdir bizim federasiya. Yəni, bu kollektivdə də istər-istəməz hansısa bir fikir fərqliləri ola bilər. Yəni, hamma eyni düşünmür və bu fərqliliyi də bizə digər bəlkə də federasiyalara ehtiyac yoxdur, amma bizim işimizdə çox böyük köməkliyi eləyir bizə. Amma bu, sağlam bir fərqliliyidir. Yəni, hansısa bir federasiyanın tərkibindəki struktur digər struktura hansısa bir təklif verə bilər. Bu, federasiya daxilində müzakirə olunur və əgər labüd bilinirsə, yaxşı bilinirsə bu təklif, bu qəbul olunur və icrasına başlanılır. Bunun nəyi pisdir? Sadəcə olaraq, belə məqamlar, siz dediyiniz kimi, hansısa bir ziddiyyətli, xoşa gəlməz məqamlar bizim federasiyamız daxilində elə məqam ömür boyu ola bilməz. Sadəcə o fikir ayrılığı bəzi məqamlarda, hər yerdə olduğu kimi də bizdə də var. Sadəcə biz onun o fikirləri çox böyük maraqla dinləyirik. Əgər doğrudan da dəyərli təklifdirsə, biz onu qəbul edirik yekdilliklə. Və bu bizim işimizə nəinki pis təsir göstərir, hətta bizim işimizi asanlaşdırır və yaxşılaşdırır bizim fəaliyyətin sahəsini. Sadəcə olaraq onu da bildirmək istəyirəm ki, federasiyanın indiki strukturu, mən deyərdim, yəni heç bir yəni böyütmədən bildirmək istərdim ki, demək olar ki, federasiyanın indiki strukturu ən mükəmməl təşkilatlanmış strukturdur hal-hazırda və biz bu strukturla həm ruhən, həm qəlbən bir-birimizə bağlıyıq. Bizim ümumi amalımız var və ümumi amal üzrə çalışırıq və fəaliyyət göstəririk. Çox sağ olun, təşəkkür edirik sizə, geniş bizə müsahibə verdiniz.